Bugün Bakıda Media Mərkəzində blogerlərin və yeni media mütəxəssislərinin birinci forumu Blogosfer 2010-un nəticələrinə həsr olunmuş mətbuat konfransı keçirilib. Forum cari ilin 12 sentyabr tarixlərində Xudat rayonunun Abran kəndində keçirilib. Forumun məqsədi bu sahədəki fəaliyyətin mübadiləsi idi. Təşkilatçılar informasiya texnologiyaları, internet və media ictimai birliyi Barkam Azərbaycan və Azərbaycan internet forumu olub. Konfransa Açıq Cəmiyyət İnstitutu Yardım Fondu, USAID, ABŞ səfirli Unibank, Counterpart və Nexus dəstəyi veriblər. Blogosfer 2010 layihəsinin koordinatoru Azər Nəzərovun sözlərinə görə müzakirələrin gedişində iştirakçılar qeyd ediblər ki, Azərbaycanda reklam verənlər bloqlara xüsusi diqqət yetirmirlər. Regionlarda bloqların səviyyəsi aşağıdır. Bloqlarda və yeni media vasitələrində Azərbaycan dilinin qaydalarına lazımi diqqət verilmir. Multimedia imkanlarından tam və həmişə düzgün istifadə olunmur. Bloqların davamlılıq problemi var. Bu problemlərin həlli üçün konfransda 20 təklif qəbul edilib. Xüsusilə qərar alınıb ki, reklam agentliklərinə reklam verənlərə keyfiyyətli bloqların imkanlarını nəzərə almaları ilə bağlı müraciət edilsin, rayon kitabxanaları internetə qoşulsun, icra hakimiyyəti başçılarına və digər strukturlara ictimai internet resurs mərkəzləri yaratma məqsədi ilə müraciət olunsun, mobil operatorlardan 3G xidmətinə görə tarifləri indirmək və onu bütün regionlara tətbiq etmək xahiş edilsin. Regionlarda keyfiyyətli ADSL xidmətləri təklif edilməsi üçün internet provayderlara müraciətlər göndərilsin, elektron hökumət layihəsi çərçivəsində işlər tezləşdirilsin və s. Blogosfer 2010-un təşkilat komitəsi bu məsələlərlə bağlı müvafiq qurumlara müraciət etmək niyyətindədir.